Ona göre analarımın sebebi diliyorum. Bilirim çetelik ama yine sebebi diliyorum. Elbizden ne gelir? Mən evimdə belə bir oğul böyütdüyümü bilmirdim. Bir səfərbərlik sözünü eşidən kimi Ağacabat tam fərqli bir oğul oldu. Dedim gözdə xəbər gələr. Dedi, yox ana, mənim dalımca xəbər gəlməməlidir. Mənə izah ediblər ki, evə buraxanda. Səfərbərlik olarsa 2 saat ərzində hərbi komissarlıqda olmalısınız. Atası girən kimi dedi ki, getməlisə getirdik. Dedi, Ağacabat sənə bir söz deyirəm. Amma mən səni oğlum bilmərəm ki, sənin sinən olan yerdə arxılıq düşmənə çevirəsən. Azərbaycan Respublikası Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun, eləcə də Müdafiə Naziri rəhbərliyinin və bütün şəxsiyyət adından şəhidimizə rəhmət diləyirik və yaxınlarına başsağlığı veririk. Xahiş edirəm, bir il gözlüyüm bu qardaşlarımız şəhid olub, canım verib. Bu 5 dəqiqə söz söhbət edəyimiz qardaşlarımız dikəsini tapırıq. Siz necə cürət edib ki, burada qaldırıb oynayırsınız. Bir il bu pandemiyaya dözdünüz, bir il də dözənməz bu şəhidlərə görə. Dözə bilmədiniz, dözün, bir il dözün, bir il də deyil, bir üç ay dözün. Heç olmasa gəlib halallıq alın, Allah xoşbəxt eləsin, biz elə içimiz yanır, içimiz yanırıq, dildə hörmət deyirik. Sözüm bəzi qazilərə de, siz necə dözürsünüz ki, anımızda qardaş şəhid olub, dikəsini topub buradan gedib əl qaldırıb oyunuz. Haqqınız da xoşbəxt olun. Hamının haqqı da xoşbəxt olun. Ancaq o şeyləri ki, gözünüzün qabağına gətirin. Xahiş edirəm, bu anaları nələr çəkir? Şəhid məzarları biri deyil o dağdır. Vətən torpağında yanan zıraqdır. Şəhidlər ölməyib, şəhidlər ölməyib.